dostlar, hamını salamlayıram. Bizim bugünkü dersimiz bax belə bir stildə olacaq. Bu ders barəsində bir dəfə sizə video çəkmişəm. Bu ikinci videomdur. Burada biraz təkmilləşəcək bu ders və daha dəqiq və gözəl anlayacaq. Bax bu stildə bir şəkil edəcəyik. Hal-hazırda, yəni internetdən oxuduğum dərs və öyrəndiyim dərslər bu şəklin üzərində işlənib. Mən də bu şəklin üzərində işləyib sizə göstərəcəm. Siz istəsəniz öz şəklinizi istifadə edə bilərsiniz burada və öyrədəcəm ki, əgər rəngli şəkildirsə necə onu ağ-qara etmək lazımdır. İlk öncə bax bu şəkildir. Bunu biz fondan ayırırıq. Həmişə kimi bax bununla ayırırıq. Fikir verirsiniz, səliqəli kəsim əmələ gəlir. Və Ctrl Shift İ basaraq kəsimi dəyişik, Ctrl J basaraq, baxın, fondan ayırdıq. Artıq biz fondan ayırdıq. Və yeni bir fayl yaradırıq. Bizim faylımız, deməli, minin 1200 edəcəyik. Belə bir bölgədə deyək, bax, belə bir şey. Və şəklimizi uğratırıq. Yerləşdik, bax, bura. Burada biz biraz böyüdə bilərik şəklimizi. Buraz menüyə götürdüm, çünki daha dəqiq və səliqəli işləyik. Ətrafları da görə bilim. Daha sonra Ctrl-J ilə kopyalayıram ki, orijinalla fərqli ayırmaq üçün. Altdakini söndürəm, yuxarıdakini də işləyirik. Keçirik filtr və burada filtrdə gedirik, filtr qalereyaya və Artex-də giririk. Bax, burada bax, bunu seçirik. Fikir verirsiniz, burada siz şəklinizə uyğun necə istəyirsiniz edə bilərsiniz. Burada hansı razmirdə istəsiniz edə bilərsiniz. Mən hal-hazırda, bax, burada 3 qoyuram. Daha sonra burada 6 edirəm. Və buradakını da, yox, bu daha sərt olur. Və 6 edirəm. Baxın, 6, 6 və 3 edirəm. Və OK-yə basırıq. Daha sonra, siz bunu etdikdən sonra, əgər sizin şəkil ağ-qara deyilsə, rənglidirsə, siz artıq onda burada rəngi dəyişə və channel mixerə girib, bax burada rəngi dəyişə bilərsiniz, yəni rəngləri oynadaraq dəyişə bilərsiniz və yaxud da bunu pozaraq deyəm və yaxud da bax buna keçib black and white eləyərək, baxın gözü fərq olmadı, heç ağ-qara ilə olur, amma fərq eləmir, fikir versiniz. Yəni ağ-qara olsa, yəni şəkil ümumiyyətlə ağ-qara olmalıdır, ona görə rəngli şəkili ağ-qara etmək üçün bax mən göstərdiyim iki metoddan istifadə edirsiniz. Daha sonra əsas məsələ, bax, bunu qutardan sonra bunun üzərinə gradient edirik. Gradient map yerləşdiririk. Bizim fikir versiniz, fonumuz artıq rəngi oldu. Bax, bunu basaraq, yəni bunu bu şəkilə aid edirik. Və burada görürsünüz, rənglər seçmək lazımdır gradient üçün. Ona görə hələ əl vurmuram. Keçirəm bizim, bax, buradakı şəkilə, Obama'nın olan şəkilinə. Və burada, bax, bizim palitra yerləşir. Swatch azlanır. Onu buradan çıxarmaq üçün Windows-a girib, bax burada bunu basaraq əmrə gətirirsiniz. Və pipetkana götürərək burada rəngləri seçirsiniz. Gəlin rəngləri seçək. Bizim burada 4 rəngimiz var. Deməli, göy rəng. Baxıb, görürsünüz, gəlir bura. Daha sonra qırmızı rəng, sarı rəng və bax bu rəngdir. Bəli, bax bu ardıcılıqda seçdik. Qayıdırıq öz şəkilimizə və burada 2 dəfə klik edərək bizim gradient açılır, basaraq seçirik. Deməli, birinci edirik göy rəng. OK. Daha sonra aşağı klik edərək qoyuruq burada 25% edərək 25%, yəni bundan arasında 25% o görsədir. Burada seçirik qırmızı rəng. OK. Və bir daha sonra basırıq. Burada daha sonra qoyuruq 50. Burada klik edirik. Bax, bu rəngi seçirik. Bu rəng göy. Və bir dəxə klik edərək artıq 75% edirik, 76-75% edərək rəng seçirik, burada artıq sarı rəng olur. Və OK, və burada da sarı rəngi seçirik, eyni rəngi seçirik, OK. Və OK-yə basaraq bizim artıq şəkilimiz, bax, bu stildə artıq hazırdır. Daha sonra fikir versəniz, burada görsünüz, fon müxtəlifdir, yəni göy və qırmızı fondan ibarətdir. Onun üçün keçirik lap aşağı fona, bax burada bağladığımız bir dənə yeni qat yaradırıq və belə bir xətt ilə kvadrat götürərək belə bir şey edirik, yəni o belə yerləşdiririk və içərisini rəngini doldururuq. Görək hansı rəngdəndir, deməli burada göy, orada qırmızı
Və axıncı göy olarak, bax bunu Ctrl D basaraq kəsim yığışdırırıq. Daha sonra bir daha kəsim edirik. Buranı isə qırmızı ilə doldururuq. Qırmızı rəngimiz bizim buradadır. Bax belə. Ctrl D basaraq kəsim yığışdırırıq. Daha sonra fikir verirsiniz, bizdə burada sarı rəngdə kant gedir. Qıraqlarda. Onun üçün nə etmək lazımdır? Demək, Windows'a girib, yüzdən V-yə girib rules yaradırıq, xətt keçmizi yaradırıq və belə xətt keçlə balaca bir yerlər düzəldirik ki, hansı ki biz orada kəsim edəcəyik və oranı sarı rənglə dolduracaq. Belə. Bəli, yeni qat yaradırıq. Yeni qat yaratdıq və kəsim edirik. Belə bir kəsim edirik. Xətkeş qoyduqda artıq özü eləyir. Ctrl-Shift-I basaraq kəsimi yerini dəyişdik və sarı rənglə içərisini doldururuq. Ctrl-D basaraq artıq bizim hazırdır. Ramkamı, şəklimizi biraz böyüdək, çünki qıraqları görsə boşluqları qalıb. Buna görə böyüdürəm biraz və yerləşdirirəm. Belə. Fikir versə, ramkanın üzərinə çıxdığına görə bizim bu ramkamızı tam yuxarıya atıram. Baxın, tam yuxarıya atdım və aşağıda görürsünüz, boşluq qalıb. Onun isə içini, bax, belə bir şey kəsim edərək, yeni qatda, bax, yeni qatda kəsim edirəm. İçərisini isə, bax, bütün göy rənglə doldururam. Çünki bizim köynəyi tün göydür, ona görə, bax, belə bir rənglə doldururam içərisini. Və burada yazımızı yazırıq. Nəsə siz yaza bilərsiniz, Steve yazaq. Məsələn, Steve Jobs'un şəkil deyə Steve sözünü yazaram. Yazılış nə rəngdə olacaq? Açıq göy rəngdə olur yazılır. Şriftin rəngini dəyişək. Palitadan istifadə edirik. Üstürəm. Rəngini dəyişirik belə və böyüdürük. Şriftimiz isə istəsəniz burada mən yükləmədə sizin üçün şrift qoyacağım. Mən hal-hazırda Arial'dan istifadə eləmişəm, amma burada şrift, NIV şriftindən istifadə olunub, yəni onu qoyacaq mükləmədə siz istifadə edə bilərsiniz, Arial'dan da istifadə edə bilərsiniz, fərq eləmir. Dostlar, baxın, dərsimiz bundan ibarətdir. Siz istəsəniz, öz şəklinizi də bu stildə edə bilərsiniz və daha səliqəli kəsim edə bilərsiniz. Mən sizə yolunu öyrətdim sadəcə. Bax, belə dostlar, əgər dərs sizin xoşunuza gəldisə, kommentləri gözləyəcəm. Uğurlar sizə.